İş gör nə deyirəm. Bayaq mənə danışdıqların var idi. Ha, hamısını bittə-bittə danışırsan rəyəcəm. Danışacağım. Ha. Hamısını danışacağım. Onsuz da çoktan da reisi görmürəm. Bir düşüm onun qəbuluna. Bittə-bittə hamısını danışacağım ona. Bak hoşlayıram da, senin bu xasiyyətini hoşlayıram da. Ürəyində nə var açıb danışırsan. Bak bir hadisə olan kimi gəlirsən. Kişi kimi. Ürəyindəkilərin hamısını boşaldırsan, ağ kağızın üstünə çıxıb gedirsən. Ona göre cavan kalmışam da. Ürəyimdə söz saxlamıram. Seni. O geniş izahatı da yazandan sonra... Sənə bir qəşşək gülə mərzəli çay verəcəm. Şokoladlı konfetlə. Salam. Rəisin yanındakı çıxdı. İçəri keçək. Hayır, o senin için demiş. Benim başım oğludur. Gel, gel. Ay gel içeri. Gel, gel Firo gel. Bayağı gelende o yolda derdini danışırdın ama. Onların hamısını dost kanalını danışırsan baş olur. Demeli baş olur, gör ne olur. Bu Asimandı, Pervindi, İsabaladı. Bunları Davud Olaşları kurtarmır da. Yola getmirler de. Firo. Sen niye ayak tutuyormuşsun? Ayağa otur görme. Baş oğlu değil. Otur. Bu ne kaşık konfeti. Demeli bu Pervin. Seher seher maşını kodlayıp gelip. Yoldaş Şıxıl. Siz de kim icazı verdi eləcəz? Neye başa düşmedin? Neye başa düşmedin? Şıxıl. Ama ben senin dayınım. Uşaq baktı beş alanda cımurdu dayısının üstüne. Dayı beş almışam. O kadar cibim böyle konfetlerle doldurmuşam ki. Yoldaş Şıxov. Konfeti koy yerine. Koy konfeti yerine. Dur ayağa. Çıkın otağdan bayra. Mənim böyle oldu. Durun. Eyb yoktur. Ne olur koy böyle olsun. Sen hala gelirsin. Hala sen. Böyle yavaş biraz sandırmıştım İstabalı. Yaxşı, bəs İstabalanı kaçırdıblarsa onda o nişanlısı aradı. Onu dəlixan, xəstəxanaya apardılar. Yaxşı. Ben bu dəqiqə məşğul olaram bu işdə. Alo. Hə, mama. Daim sənə niyə zəng vurub ki? Mən nə eləmişəm ki, məndən şikayət edir? Valla, mama, mən onun üstündə qışqırmamışam. Bildim, nə olar, mənim daim olandı. Ay, mama, iş vaxtıdır. O serjantdır, mən rəisəm. Ay, gəlib, keçib bura... Baş oğlus, baş oğlu. Satıb səsinin gür yerine, gəlib keçib oturub kresloda. Konfetdə soyub camatın yanında. Yox, ama mən ona konfetə görə deməmişəm. Yaxşı, tamam, yaxşı, yaxşı. Yaxşı, çağırıb üzr istəyərim, yaxşı. Yaxşı, yaxşı. Serjant Şıxov. Serjant Şıxov. Şıxov. Ay dayı. Ha? Eşidirəm. Təcili getməli. Mama zəng eləmişdi sağa. Hə, eləmişdi. Heç zəngiliyinə oxşamır. Eləmişdi də dayı, üzr istəyirəm. Bu keçdi də.
aşık ol. Değil, değil de. Bacıoğludur da. Yok öyle değil. Ben yandıran başka şeydi. Ben yandıran oldu ki o... stolun üstünden o konfeti götürmeye koymamaktı. Yaxşı da ay dayı götür konfeti veririm sana götür. Ay yok ay ben konfet olsun lazım olsa gidip özüm alırım konfetini yerim ben. Yaxşı Firudin dayı. Durun gitmeliyim biz. Dur. Çayla içerik. Gülen Arzeli çayımız var. Gel.